Ramazan günleri. Salam, sabahınız xeyir əziz tamaşaçılar. Növbəti bir Ramazan gündəliyində İctimai Televiziyanın efirindəyik. Sizin Ramazan ayınızın, Ramazan günlərinizin xeyirli olması üçün dua edir. Arzu edirik ki, arzularınız, dualarınız, ibadətləriniz Allahın nəzdində müstəcəb olsun. İnanırıq ki, hər biriniz evində ruzi bərəkət, Allahın təqdiri ilə xoş güzaran olacaq. Müxtəlif mövzuları bugünə qədər gündəmə gətirmişik. Bundan sonra da gətirəcəyik. Lakin bugün xüsusi bir düşüncə var, xüsusi bir mövzu var və mən istəyirəm bu mövzu haqqında, bu mövzu ilə bağlı sizə xitab edim. Ramazan ayı böyük bir fədakarlıq ayıdır. Mən həmişə bu mövzuları danışarkən bir dəfə fədakarlıq anlayışı qarşımıza gələndə ağlıma ilk olaraq 44 günlük vətən müharibəsi gəlir. Çünki bu müharibə fədakarlığın zirvəsi idi. Şəhadət şərbətini içən oğullarımız, igidlərimiz fədakarlıq göstərdikləri kimi onların ailələri də, doğmaları da fədakarlıq göstərdi. Şəhid Yaşar Babayev, Tovuz döyüşləri. 8 ildir övlad həsrəti çəkir. Döyüşlərə yollanır. Döyüşlərə yollanıb şəhid olduqdan 2 gün sonra narın doğulur. Övladı, qız övladı narın. Övladı daha dünyaya gəlmədən fədakarlıq göstərərək atasını vətəninə verir. Şəhid Rahim Mikayılov, Murov uğrunda, vətən müharibəsində döyüşlərdə iştirak edir. Şəhadətindən bir ay sonra oğlu Əhməd dünyaya gəlir. Əhməd atasını fədakarlıqla vətənə verir. Şəhid Zakir Ağayev vətən müharibəsinə gedir. Şəhadətindən 3 ay sonra övladı dünyaya gəlir. Suqovşanda şəhid olduğu üçün Şuşanı görə bilmir, amma arzusunu hər kəsə bildirir. Övladına da Şuşa adı qoyurlar. Qızımızın adı Şuşadır və atasını fədakarlıqla qurban verir. Vətən müharibəsi qəhrəmanı, əzizimiz Surxay Noçiyev. O, vətən müharibəsinə gedəndə övladı dünyaya gəlir, müharibəyə gedən günü. Övladı fidan, övladını görə bilmir. Ancaq övladı onun üçün fədakarlıq edir. Mən atasız böyüyəcəm, vətən torpaqsız böyüməz. Bu fədakarlıq mənə elə gəlir ki, insanlıq üçün, bəşəriyyət üçün bundan böyük fədakarlıq ola bilməz. Çünki valideynin övlad üçün, övladın da valideyn üçün nə qədər böyük dəyər olduğunu bilirik. Daha dünyaya gəlmədən atalarını bu torpaq uğrunda, bu vətən uğrunda qurban verməyi, atalarının şəhadət şərbətini içməyə yönləndirməyi bacaran övladlarımız var. Doğuldular, şərəflə, ləyaqətlə bütün vətənin övladı oldular. Fədakarlıq nümunəsi budur. Onların anaları fədakarlıq göstərdi. Onların nənələri, onların babaları fədakarlıq göstərdi ki, biz bugün şərəflə, müzəffər insan, müzəffər xalq, müzəffər vətəndaş, müzəffər dövlət olaq və bacaraq qələbə çalmağı, inkişaf etməyi, onlara sahib çıxmağı bacaraq, onları qorumağı bacaraq. Çünki Narın, Əhməd, Fidan, Şuşa bizim övladlarımızdır. Fədakarlığın ən böyük zirvəsi, ən böyük nümunəsidir. Sağ olun, inşallah növbəti Ramazan gündəliyində görüşərik.